Dəfnə restoran arxasında iki belə uşaq uzanıb yatıblar. Bakıda küçədə yatan, daha sonra hüquq mühafizə orqanları tərəfindən tapılan uşaqlarla bağlı müvafiq tədbirlər görülür. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirib ki, polis tərəfindən aşkarlanaraq saxlanılan az yaşlılarla bağlı iş aparılır. Hər iki uşağın ailəsi dilənçilik və tüfeyli həyat tərzi sürür. Yevlax rayonunda qeydiyyatda olan ailələr məşğulluq və sosial yardım proqramlarından imtina ediblər. Hazırda həmin uşaqların valideynləri müəyyən olunub. Onlarla bağlı dəfələrlə müvafiq tədbirlərin həyata keçirilməsinə baxmayaraq, həmin valideynlər bundan nəticə çıxarmayıblar. Qeyd edək ki, sentyabrın 28-sində müğənni Elmira Ələkbərzadə Bakıda küçədə yatan iki yeni yetmənin görüntülərini yayıb. Sənətçi videonu Nəsimi rayonu Səməd Vurğun küçəsində lentə aldığını bildirib və küçədə gecələyən yeniyetmələrə köməklik göstərilməsini xahiş edib.